Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin ali başkomandanı cənab İlham Əliyev. Əziz hərbiçilər, sizi Azərbaycan silahlı qüvvələrinin bütün şəxsi heyətini və bütün Azərbaycan xalqını zəfər günü münasibəti ilə təbrik edirəm. İlk növbədə xahiş edirəm ki, vətən uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əyləş Bu gün biz Zəfər gününü Şuşada Cidir düzündə qeyd edirik. Bütün Azərbaycan uşanlı bayramı qeyd edir. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi, tarixi ədaləti bərpa etdi. Biz düşməni doğma torpaqlarımızdan qovaraq tarixi misyamzı yerinə yetirdik. 44 gün ərzində Azərbaycan Ermənistanın 30 il ərzindəki bütün istehkamlarını, bütün döyüş mövqelərini məhv edərək Ermənistan ordusunu məhv edərək tarixi zəfər qalıb. Bu şanlı bayramı xalqımıza siz və sizin kimi 10 minlərlə hərbiçimiz bəxş etmişdir. İkinci Qarabağ müharibəsi şanlı tariximizin parıltı səhifəsidir. Azərbaycan xalqı bütün gücünü səfərbər edib bu şanlı missiyanı yerinə yetirmişdir. Mən işğal dövründə dəfələrlə deyirdim ki, hər bir Azərbaycan vətəndaşı bu müqəddəs günü öz işi ilə, öz əməyi ilə yaxınlaştırmalıdır. Mən demişdim ki, heç vaxt Azərbaycan xalqı işğalla barışmayacaq. Və biz işğalə son qoymaq üçün bütün gücümüzü səfərbər edib bir nöqtəyə vuraraq düşməni tarixi torpaqlarımızdan quvduq. 2003-cü ildə ilk dəfə prezident vəzifəsinə seçilən zaman Azərbaycan xalqına müraciət edərək demişdim ki, nə in baxası nə olursa olsun Biz öz tarixi torpaqlarımızı düşmənin əlindən alacağıq. İstər sülh yolu ilə, istər müharibə yolu ilə. Və belə də oldu. Uzun illər aparılan sülh danışıqları heç bir nəticə vermədi. Nəticə 0-a bərabər olmuşdur. Əksinə düşmən daha da azgınlaşmış, qudurmuşdur. Əgər işğalın ilk illərində Hələ danışıqlarla bağlı Azərbaycan xalqında və məndə hər hansı bir ümidlər var idisə, son vaxtlar bu ümidlər tamamilə aralan qaldırıldı. Ermənistan və onun havadarları bu işğalı əbədi etmək istəyirlər. Onlar hesab edirdilər ki, əgər 30 ilə yaxın bizim torpağımızı işğal altında saxlaya bilirlərsə, bundan sonra da əbədi torpaqları işğal altında saxlayacaqlar. Amma səhv etdilər. Onlar bilməli idilər ki, biz heç vaq bu vəziyyətlə barışmayacağıq. Bilməlidilər ki, biz düşməni torpağımızdan nəyin bahasına olursa olsun qovacağıq. Buna hazır olmalı idik. Xalq olaraq, dövlət olaraq bütün hazırlıq işləri vaxtı vaxtında aparılmalı idi və aparılmışdır. Və birləniş kimi ordu quruculuğu, hərbi potensialımızın möhkəmləndirilməsi Mənim prezidentlikim başlıca vəzifəm idi. Və təsadüfü deyil ki, mənim prezidentlik dövrümdə dövlət büdcəmizin əsas xərcləri hərbi məqsədlər üçün nəzərdə tutulurdu. Bu illər ərzində biz güclü hərbi təhluki potensial yaratmışdıq. Ən müasir silahlar, sursatlar, texnikalar Ölkəmizə gətirilmiş və hərbiçilər tərəfindən bu texnika layiqincə istifadə olundu. Və i̇kinci Qarabağ müharibəsi bunun əyani sübutudur. Ordumuzun döyüş qabiliyyəti böyük dərəcədə artdı. Müntəzəm olaraq hərbi təlimlər keçirildi, məşqlər keçirildi və beləliklə ordumuzun həm texniki təchizatı, həm mənəvi psixoloji ruhu həm də döyüş qabiliyyəti böyük dərəcədə artmışdır. Biz iqtisadiyyatı gücləndirməli idik və yaxşı başa düşürdük ki, buna nail olmasaq biz düşmənə torpaqlarımızdan qova bilməyəcəyik. İlk növbədə iqtisadi müstəqillik təmin edilməli idi. Çünki əgər biz aslı vəziyyətdə olsaydıq, hamsa başqa böyük dövlətlərdən Əslət olsaydı heç va bizə imkan verilməzdilər ki, biz bu şərəfli missiyanı yerinə yetirək. Ona görə prezident kimi ilk günlərdən iqtisadi müstəqilliyə hesablanmış bütün lazımi addımlar atıldı və qısa müddət ərzində biz buna nail olduq. Və bu gün dünya miqyasında iqtisadi potensial baxımından və iqtisadi sabitlik baxımından Azərbaycan birinci sıralardadır. İqtisadi müstəqillik əldə edilmesaydı siyasi müstəqillikdən söhbət gedə bilməzdi. Biz aslı vəziyyətdə ola bilərdik. Necə ki bu gün bir çox ölkələr aslı vəziyyətdədir və məzbuna görə öz iradəsini ortaya qoya bilmirlər. Siyasi müstəqillik imkan verdi ki biz bütün tərəfdaşlarla bərabər hüquqlu münasibətlər qura bildik qarşılıqlı hörmət, bir-birinin işinə qarışmama prinsiplərinə əsasında və beləliklə torpaqlarımızın azad edilməsi üçün əsas şərtlərdən biri təmin edilmişdir. Biz Qarabağ həqiqətlərini işğalla bağlı erməni və şiliyini dünya ictimaiyyətinə çatdıra bildik. 1-ci Qarabağ müharibəsindən sonraki ilk dövrdə Bu nabiznail ola bilməmişdik. Ona görə dünyada muharibə ilə bağlı və Ermənistan-Azərbaycan, Dağlıq Qaraqabğ münaqişəsi ilə bağlı təhrif edilmiş təsəvvür var idi. Biz bunu aradan qaldırdıq. Gecə gündüz çalışaraq dünya ictimaiyyətini məlumatlandırdıq. Aparıcı beynəlxalq təşkilatlarda uğurlu iş apararaq bizə əl verən və həqiqəti əks ettirən qərar və qətnamələri qəbul elətdirdik və bütün bu işlər bugünkü reallıq üçün hüquqi bazadır. Çünki bu gün biz düşməni torpağımızdan qovandandan sonra heç kim bizə irad tuta bilməz. Çünki biz öz torpağımızda uğurlu əməliyyat aparmışıq. Biz beynəlxalq hüququ pozmamışıq. Müharibə qanunlarını pozmamışıq. Ədalətli müharibə aparmışıq və döyüş meydanında düşməni məğlub etmişik. Digər önəmli amil gənc nəslin tərbiyəsi ilə bağlı idi. Çox yaxşı başa düşürdük ki, əgər bizim silahımız da olsa, sursatımız da olsa, iqtisadiyatımız da güclü olsa, beynəlxalq miqyasda da uğur qazansaq, əgər bizim vətəndaşlar torpaq uğrunda, vətən uğrunda öz gücünü göstərməsələr Qalan amillərin heç bir əhmiyəti olmayacaq. Tərbiyə işlərinə çox böyük şikil verərək gəncləri vətənpərvərli ruhunda tərbiyə etdik. İmkan vermədik ki işgalla bağlı olan tarix unudulsun. Qarabağı unutmadıq, əksinə hər bir kürsüdən bu məsələ ilə bağlı istər ölkə daxilindəki tədbirlərdə, istər beynəlxalq Tədbirlərdə daima bu mövzu birinci nömrəli mövzu idi. Və gənclər vətənpərvərlik ruhunda yetişərək öz canlarını fəda edib öz qanı bahasına düşmənin əlindən bizim müqəddəs torpaqlarımızı ala bildilər. Bütün bu faktorların vəhdəti bizim qələbəmizi şərtləndirdi. Çünki bir də demək istəyirəm ki, açıq-aydın görünürdü ki, düşmən öz xoşu ilə torpağımızdan çıxmaq istəmir. Daha da azğınlaşır və Azərbaycan xalqının heysiyyətinə toxunmaq üçün qəbul edilməz addımlar və bəyanatlar verir. Qarabağ Ermənistanlı deməklə təkçə danışıqlar prosesinə Ermənistan son qoymur. Eyni zamanda bizim üçün bu təhqir idi. Bizim üçün müqəddəs olan, Qarabağın tacı olan Şuşada saxta and içmə mərasimi keçirmək bizim üçün təhqir idi və o şeytan yuvası hardakı o tədvir keçirilmişdi. Qəhrəman Azərbaycan ordusu tərəfindən müharibə dövründə darmadağın edildi. Şuşaya göndərmə qurumun Qondarma parlamentinin köçürilməsi bizə növbəti dəfə sataşmaq idi. Biz i Ermənistan yeni işxalla hədəliyirdi. Təkəbbürlə yekəxanalıq göstərərək nə qədər biz də özməli idi və kimsə onların dərsini verməli idi, yoxsa yox. Bax sizin simanızda minlərlə, on minlərlə Azərbaycan, Gəncə, əskeri zabiti sinəsini qabağa verərək düşməne öz yerini göstərdi. Düşməni elə vəziyyətə saldı ki, o vəziyyətdən o əbədi çıxa bilməyəcək. Artıq o məğlub edilmiş xalq və dövlət damğası ilə əbədi yaşayacaq. Hər il işğal dövründə düşmən bizim üçün müqəddəs olan Şuşada may ayında Şuşanın işğalını bayram edirdi. May ayında buyl Fahburada Cidirdüzündə Xarı Bülbül festivalı keçirildi. Muham səsləndi. Vaqif poeziya günləri avqust ayında keçirildi. Vaqifin və digər dahi şairlərimizin şeirləri səsləndi. Da artıq bu torpaqlarda, bu səmada, bu torpaq üçün, bu səma üçün yad dildə nə məhni eşidiləcək? Nə başqa bir yersiz bəyanat səslənəcək. Bundan sonra Azərbaycan dili hakim olacaq bu diyara. Necə ki tarixdə belə olub. Şuşa məscidində azan səsi, Gülürdüzündə Muğam səsi, Vəfiyin məqbärəsi önündə şeirlər səslənir. Bax budur reallıq. Bunu biz əldə etmişik. Bütün beynalaxaq təzyiqlərinə rəğmən, bütün hədəqorxulara rəğmən, yumruq kimi xalqımız birləşdi, ordunun arxasında dayandı və biz bu tarixi şərəfli missiyanı yerinə yetirdik. 44 gün ərzində hər gün biz irəli gedirdik. Bir gün belə geri addım atmamış. Ermənistan ordusunda 10 min Ferrari ola ola Azerbaycan ordusunda bir nəfər də döyüş meydanından qaçmıb. Bax budur bizim milli ruhumuz, budur Azerbaycan ruhu. Ermənistan işgal dövründe öz ordusu hakkında, öz güya döyüşkən əskərlər hakkında mifologiya uydururdu ki, yenilmez Ermenistan ordusu. Başqa bu yenilmez Ermenistan ordusu? Peren pərən oldu. Peren pərən saldıq biz bunları. Cəmi 44 gün ərzində imdat diləmişdilər, diş çökmüşdilər və bizim şərtlərimizi qəbul edərək Noyabrın 9-undan 10-na -10 keçən gecə kapitulyasiya aktını imzalayaraq bizim qabağımızda ağ bayraq qaldırdılar. Biz bütün dünyaya göstərdik ki kim kimdir. Bütün dünyaya göstərdik ki biz böyük xalqı Xalqımızın böyüklüğünü müharibə dövründə və müharibədən sonraki bir illərində göstərdik. Ermənilər bütün şəhərlərimizi yerlə yeksan etdilər. Bu yerlərə səfər edən Azərbaycan vətəndaşları, xarici vətəndaşlar gədillər, məktəl qadıldılar, qəhşətə gəlirlər. E, bu dərəcədə vandallıq ola bilərmi? Bu dərəcədə nifrət ola bilərmi? Bu dərəcədə barbarlıq ola bilərmi? Bunu Ermənlər törədiblər işğal dövründə. Bütün binaları sökərək, təliyərək, hətta qəbir daşlarını Ermənistan'a apararaq bu vəhşiliyi törətdilər. Biz isə müharibə dövründə müharibə qanunlarına riayət etdik. Müharibə qanunlarını pozmadıq. Ləqətlə özümüzü apardıq necə ki həyatda və siyasətdə özümüzü laqətlə aparırıq. Zəfər günü bizim bayramımızdır. Bu zəfər bayramıdır. Bu rəşadət bayramıdır. Bu ədalət bayramıdır. Bu milli qürur, milli laqət bayramıdır. Biz öz laqətimizi bərpa etdik. Bundan sonra Müşaffər ölkə və qalıb hal kimi əbədi yaşayacağıq. Bundan sonra Qarabağda və Zəngəzurda əbədi yaşayacağıq. Və əgər Ermənistanda hər hansı bir qüvvə bizə hor baxsa, hansısa bir revanşist meyllərə əl atsa görəcəkdir bizim yumruğubuzu. Bizim yolumuz yerindədir. Əziz dostlar, əziz Azərbaycan xalqı. Mən bir daha sizi bu şanlı bayram münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Azərbaycan ordusuna yeni qələbələr, Azərbaycan xalqına yeni uğurlar arzuluyuram. Eşk olsun Azerbaycan ordusuna, eşk olsun Azerbaycan halkına. Karabağ bizimdir, Karabağ Azerbaycandır.